Salam aleykum. Hardayam? Qobu yolundayım. Hökməli Qobu. Ağbazar keçəndən sonra Şahmarkitə yaxın, yola yaxın yer gözəl məhəllələrin birində bir dənə təzə ev çıxmışmış. Gəlmişəm onu çəkmək. Qiyməti də normal qiymətdir. Kommunallar hamısı var. Mərkəz kanalizasiya, qaz, su, işıq var. Evi görürsüz də. 6 qarajdır. Bir dənə evin tanış olağım. Bu girdi. Mən də gəlmirəm də ora. Orada qarajdır. Qarajdan da bütün otaqlara xod var. Aşağına otaq kimi istifadə edə bilərsən. Belə qaraj kimi də, podval kimi də istifadə edə. Ya sən necə xoşdursa da, yəni bağlayıb otaq kimi də istifadə eləmək olur. Və buradan da gəldi. Qalxıq ikinci mərtəbədən tanış olaq. Tam təmir evdə, heç nə ehtiyac yoxdur. Yəni əl gəzdim. Ora kombi otağıdır. Arası 12 daş kürsüdədir. Bu koridor sistemli evdir. Yani buradan geldi bir de burada mətbəxtdir. Pəncərəsi öz həyətinə baxır. Yemek buralara stop işin vardı. Kombi xətləri atılır. Yani burada böyük zalımız var. Zalın ölçüsü de yaxşıdır. Qiymətin deyirəm, qiymətli 60 min manatdır. Real puldan gəl, normal dendirim olacaq. Ama harda evin üstündə. Yəni qiymətinə görə, yerinə görə normaldır, amma endirim də normal olacaq. Yəni puldan gəlsin əgər. Buradan gəldi, bir dənə də burada yaxalı xaradır. Ölçülər normaldır. Hər yanı qoşadır. Kəmərinə qədər var. Buradan da gəldi, bir dənə də otaq buradadır. Tetik otaqdır. Burada da bir dənə hamam sanuzelimizdir. Hamam sanuzelinin normaldır təmiri. Yəqin aksesuarlar hətta hamısı qoyulacaq. Biraz ağır saxlasın, inşallah danışıq yerdə eləmək olar. Sağ olun.